Sabahınız xeyir olsun, salamlayırıq bizi izləyənlərə. Sizə nə ilə bağlı bir məlumat vermək istəyirəm. Bax, Nissan Qashqay idi, hal-hazırda bu avtomobil. Nissan Qashqay 2012-ci ilində. 2012-ci ildə cəmi də 100 minlə yol gedibdi. 100 min gedə-gedə bunun orijinal üzərində olan akkumulyatora baxın. O mutludur, hal-hazırda mutlu qoyulubdur. Öz orijinalı 2012-ci ildən bu yana nə qədər keçir? 9 il müddət, düzdürmü? 9 il müddətində ikinci özünün akkumulyatorunu öldürübdü bu avtomobil. Yəni yeyib qurtarıbdı. Ondan sonra keçiblər, mutlu akkumulyatoru qoydular. Hal-hazırda bununla vaxtı qurtarıbdı. Artıq mühərri işə sala bilmir. İndi hal-hazırda da bu yeni akkumulyatorla da bunu dəyişirik. Artıq bu neyir? İkincini istifadə edirik. Ortada indi nələr olub deyə bilmərəm. Ən azından mən gördüyümü deyirəm. Bax, bir dənə orijinalı üzərində mutlu gəlmir ki, xeyr, düzdürmü? Bunu dəyişiblər ən azından 9 il müddətinə. Dəyişiblər, indi də mən dəyişirəm. Gigabyte firması ilə dəyişirik, bunu dəyişirik. Sizə də bir dənə maraqlı müştərimiz gəlibdir. Onunla da bağlı sizə nə məlumat vermək istəyirəm. 2000 neçənci ildə hal-hazırda bu avtomobili alıblar. Üzərində orijinal olan akkumulyatordur. Bax, sizə də göstərim orijinallığını da. Bax, burada da akkumulyator dəyişmək yoxdur. Zastonkalarını zaten yuyuruq, yəni baxım eləyirik. Bax, orada akkumulyatoru mən dəyişəndə söz düşdü ki, deyir, bu avtomobili yəni 2000 neçənci ildə, ya 10-cu, ya 11-ci ildə özləri gətiriblər. Hələ də bu avtomobilin üzərindədir. 2009. Salam qardaş, necəsiniz? Şəhbiz alınız necədir? 2009-dan gətiribsiniz bu avtomobili. 2009-da Vaqif Həkim, Allah rəhmət eləsin, dünyası dəyişir. Allah rəhmət eləsin, Allah o dünyasını versin. Dedi ki, bacı oğlum, mənə bir dənə yaxşı maşın. Aha, bəli. Dostlar, tanışlar var idi. Mən xahiş elədim ki, mənim bir dayım var. Bəli. Maşın almaq istəyir. Ona bir qəşəng bir maşın gəlir. Dedi ki, bir dənəsi gəlir Almanyadan. Sizin atazdır. Ruş gəlir. Poçidədir. Bəli. Gələn kimi də heç kimə göstərməyə ağzı dedim, problem yox. Gəlir bura çıxdı. Təbəyliyin gəlsin maşına baxsınlar. Şo. Bəli. O şu gəldi bura çıxdı. Mənə zəng elədi ki, maşın buradadır. Dedim gəl ki, maşın gəlib buradadır. Dedi, mənim işimin yanına gələ bilər, şestəm mikrofonda işləyirdi. Neçənci ildə? 2009-cu. 2009-cu. Artıq 12 ildir. Ha, 12 ildir. 12 ildir ki, bu akkumulyator avtomobilin üzərində. 2012 ildir. İyul ayında maşın gəldi. Elə işin yanına baxıb, orada taksi çoxlasan, dedi ki, bu maşına söhbət yox. Söhbət yox. Maşın qıraqda. Onunla da aldınız. Onunla da getdi. O vaxtdan da bu vaxt akkumulyator da üstündədir. Bir mühəri ilə işə salın, bir baxıb gör mənə necə fırlayır. Bir dənə zəhmət olmasa mühəri ilə işə salın. Görə necə fırladır? Hələ dəyişməyə də fikirləri yoxdur. Niyə? Hələ ki işləyir də, niyə dəyişməlidirlər ki? Hələ ki işləyir. Bəlkə bundan sonra indi 1 il, 2 il, 3 il, 5 il. Nə qədər işləyəcək, indi işləyəcək də. Hələ plotusu azalmışdı bunun. Aha. Getdi bunun plotusu da suyu zaldırdı. Ona da abi. Hələ də 6 ay sürülməmişdi, başında az sürülür. Ha, amma ki, Mercedes, Metro yeni nəslində akkumulyatorlar baxım tələb eləmir. Yəni onu da sizin nəzərinizə çatdırım ki, baxım tələb eləmir. Yəni baxmasanız da belə bu getdiyi müddətini gedəcək. Onu döyməsəniz də, yəni bu nə qədər ömrü varsa onu da getməlidir. Mercedes Mercedesdir. Görürsünüz, həm tokun yeyimi azdır, yəni avtomobil toku az yeyir. Yəni çox istifadə eləmir. Dinaması gözəl, zaryatka verir, amma ki ən azından da ki 12 ildəki işləyirsə çox böyük bir şeydir. Ruhu şad olsun doktorun. Sağ olun, sağ olun. Allah razı olsun. Bundan sonra da inşallah ondan qalıbsa siz də bir balacana diqqət edən hər şeyinə ki, yəni onda baxırı, nəzarət edir. Bəli, nəzarətli dilə. Bəli. Çox sağ olun, minnətdarım. Sağ olun.